Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Hələ avqustun 17-sində Ukrayna Prezident Kursusunun sözcüsü Mikhail Podolyak demişdi ki, Kırım sözcüsü qanunsuz kilidir. Ukrayna silahlı qüvvələri üçün legitim hədəfdir. O, məhv edilməlidir. Bu, o deməkdir ki, keçdiz bu hədəf olacaq. Görünür, Kherson da daxil olmaqla, Rusiyanın Ukraynadakı bütün canıb hərbi qruplaşmasının əsas təminat xətti olan bu körpünün qurulması məhz 2070-ci yüzyılın ad gününə planlaşdırılıb. Məhz 4 yavrın 8-inə keçən gecə səhərə yaxın. Körpü partladılandan sonra həmin Mikhail Podolyak deyib ki, bu qanunsuz olan bütün obyektlərin məhvinin başlanğıcıdır və uğurlanan hər şey Ukraynaya qaytarılmalıdır. Artıq Kırımla dəmir yolu əlaqəsi tam kəsilib. Ölüklərin satışı, yüklərin daşınması dayandırılıb. Putinin sözçüsü Dmitri Peskov görünün və dəmir yolu əlaqəsinin nə zaman bərpa olunacağına dair bir söz deyə bilməyəcək. Rusiya tərəfi əvvəl gecədən axşam Kırım körpüsündə baş verən partlayışların bir maşının partlaması nəticəsində baş verən yanğın olduğunu iddia edir. Necə ki, Moskva kreyserinin Qara dənizdə Ukrayna tərəfindən batırılması hadisəsi ilə Kırımdakı sakin hərbi aerodromuna rakit zərbələri və ona yaxın hərbi və bütün Kırım əhalisi böyük partlayışı havaya qalxan istiqmanı görəndə də ilk olaraq Rusiya tərəfi hansısa hərbçinin səhlənkarlığı səbəbindən yanğın və partlayış baş verdiyini bəyan etmişdi. Maraqlıdır ki, Kırım körpüsü sadəcə Putinin ad günündə deyil, həm də oradan yanacaq dolu eşelon keçərkən vurulur. Yəni, Ruslar demişkən, xoş olanla faydalı olan birləşdirilir. Həmçinin həmin gün Sankt-Peterburqda MDB dövlət başçılarının görüşünü çıxır və Rusiya rəhbərliyinin başı tamam başqa işlərə, tədbirlərə qarışır. Belə də dərhal hansısa adekvat cavabın verilməsi də çətinləşir. Bu da Ukrayna tərəfinin necə incə və dəqiq işləməsinin növbəti göstəricisidir. Əslində, Putinə ilk Kırım zərbəsi hələ Saki aerodromu patladığında gəlmişdi. Putinin bir zamanlar İrhavi ilə fəxr etdiyi Kırım bugün onun hakimiyyətinin ən zəif yerinə zəif rəhinə çevirdi. Kırım körpüsünün Ukrayna tərəfindən durulmasını etiraf etdi. Putin üçün öz acizliyini, yaramazlığını, bacarıqsızlığını, zəifliyini, uğursuzluğunu, indiyə qədər söylədiyi papazlı şuarları, tezisləri fərdlərin sabun görünümündən ibarət oldu. Nəhayət, uğursuzluğunu etiraf etməli. Buna cavab vermək üçün isə nüvə silahından başqa əlində heç nə qalmıyor. Ancaq Putinin etiraf edib etməməsindən asılı olmayaraq, Rusiyalıların heç də hamısı Kreml təbliğatından ağlını, görmə və eşitmə qabiliyyətini bilmir. İnsanlar anlamağa başlayır ki, müharibə strateji qalmaqdır. Bugün Ukrayna raketlərinin artıq onların qapısını verməsinin səbəbkarı Putin və onun əli qana bulaşmış cinayətkar hakimiyyətidir. Hələ müharibənin ilk günlərində dəfələrlə Putinlə debata çıxmış, ona etiraz etmiş tanınmış Rusiyalı rejissor Aleksandr Sokurov demişdi ki, bu müharibə təkcə Ukraynanın deyil, Rusiyanın özünün təhlükəsizliyi və gələcəyini sual altına alır. Həmin vaxt onu qınayanlar artıq onunla razılaşmaq məcburiyyətindədirlər. Rusiyadakı Putin hakimiyyəti zaten siyasi və mənəvi cəhətdən çoxdan köpük və uduzur. Bunun təməli Ukraynaya qarşı işğal savaşı başlayan gün və ondan sonraki ilk həftələrdə qoyulub. O zaman ki, Ukraynada heç kim Putin əsgərini duz çörəklə qarşılamadı və əksinə hamı ona qarşı savaşa qalxdı. Bundan sonra həmin siyasi və mənəvi çöküş gün və gün dərinləşməyə başladı. Ardınca beynəlxalq birliyin Rusiyadan üz çevirməsi, az qala 60-a yaxın dövlətin qatlayan parmaqlarında Rusiyaya qarşı hərbi birliyinin yaranması, Rusiyanın on minlərlə topladığı 100 milyardlarla dollara yaxın vəsaitin əlindən alınması, hərbi səfərbərlik, əhalinin ölkədən qaçışı, cəbhədəki məğlubiyyətlər, Kırımdakı aerodromların və nəhayət Kırım körpüsünün qurulması, bu o deməkdir ki, Kremldəki rejimin siyasi, mənəvi, diplomatik və s. görüşümüz çökəcək. Bu da lazım və qaçılmazdır. Bir də Ukraynalıların maraqlı atalar sözü var. Qonaqlar yalnız biz məhədə kürsü açıq buraxandan sonra anlatmak ki, getmək vaxtıdır. Kırım körpüsünün partladılması həmin gün açılıb buraxılmasına bənzəyir. Kırım Ukraynaya məxsusdur. Biz heç vaxt oradan əl çəkməyəcəyik. Unutmayacağıq ki, Rusiyanın Ukraynaya qarşı müharibəsi Kırımın işğalı ilə başlayır. Müharibə Kırımın azad edilməsi ilə də bitməlidir. Bunu isə Ukrayna prezidenti Volodymyr Zelenski hələ bir neçə ay əvvəl demişdi. Yeri gəlmişkən Putinə 70-lik yubileyi ilə bağlı edilən hədiyyələr sırasında, dünən Bakıda Rusiya səfirliyi qarşısında keçirilən etiraz aksiyası da vardı. İnsanlar Rus qoşunlarının Qarabağdan çıxarılmasını tələb edirdilər. Gecə saatlarında Zaporojye AES'in enerji sistemini enerji ilə təmin edən xətlərin zədələnməsi səbəbindən stansiyanın elektriklə təminatı dayandı.
qoşunlarını aysın ateşə tutmaqda ittiham edib və bildirib ki, generatorların bu rejimdə işləməsi üçün yanacaq ehtiyacı onunla kifayət edəcək. Bütün xətlərin ateşə tutulması və zədələnməsi fonunda enerji qurğularının işə salınması planları real deyil məlumatda qeyd olunur. Zaporojye vilayətinin işğal administrasiyasının nümayəndəsi Vladimir Qabov, Ukrayna müdəfiyyət qurğularının işə salınmasını qarşısında. Yəsər sonuncu elektrik və Energodardakı istilik elektrik stansiyasına hücum edir. Hatırladaq ki, Zaporojye AES Avropanın ən böyük atom elektrik stansiyasıdır. Rusiya qoşunları stansiyanı 2022-ci ilin martında Ukraynanın işğalı başlayandan qısa müddət sonra ələ keçdi. O vaxtdan bəri Kiyev və Moskva bir-birini dəfələrlə Zaporojye AES yaxınlığındakı ərazini açıq tutmaqda yetişdi. Sentyabr ayında Beynəlxalq Atom Enerjisi Agentliyinin missiyası AES olub və hesabat hazırlayıb. Müfəttişlər işlənmiş və təzə nüvə yanacağı üçün saxlama anbarları da daxil olmaqla stansiyada bir sıra zədələri qeydə alıblar. Ekspertlər vurğulayıblar ki, stansiya ətrafında təhlükəsizlik zonası yaratmaq lazımdır. Stansiya ətrafındakı zonanın demilitarizasiyası ideyasını Ukrayna, Avropa İttifaqı və ABŞ nümayəndələri bölüşür. Rusiya bu təklifə qarşı çıxır. Avropa İttifaqının Ermənistanın Azərbaycanla sərhədində missiya göndərə bilsin. Bu delimitasiya üzrə hüquqi və texniki etimadın möhkəmləndirilməsi tədbirlərini güclənəcək. Bu sözləri Yeni Sabah Haza açıqlamasında siyasi şərhçi Akşin Kərimov dedi. Okrada görüşündə Avropa mülki missiyasının 2 ay müddətinə Azərbaycan-Ermənistan sərhədinə göndərilməsi barədə gəlinən razılığa münasibət bildirib. Kərimovun sözlərinə görə Avropa İttifaqının xarici siyasi prioritetlərində sərhəd yoxsa xarici deyil. Məsələn, Ayın Moldova və Ukrayna əllərinin missiyası mövcuddur. 5-ci ildə fəaliyyətə başlayıb və onun mandatı 2023-cü ilin noyabrın 30-da başa çatacaq. İndi Avropa İttifaqı fərqli formatda Ermənistana missiya göndərəcək və onların fəaliyyətini Azərbaycan da dəstəkləyəcək. Bu missiya Azərbaycanla Ermənistanın qarşılıqlı ehtiyaclarına xidmət edən normaları, sərhədlərin mühafizəsi üzrə ideyaları təşkil edəcək. Məqsəd isə regional təhlükəsizliyin gücləndirilməsinə dəstək göstərməkdir. Mütəxəssis deyib ki, bu vəziyyət Rusiya üçün də məqbuldur. Çünki görünür ki, Avropa İttifaqı sırf ABŞ maraqlarının ifadəçisi kimi yox, əlahiddə bir funksiya ilə regiona gəlir. Düşünürəm ki, Avropa İttifaqının misyonerləri daha çox texniki tərəflərə güclənəcəklər. Belə ki, onların hərbi siyasi proseslərə nəzarət imkanları yoxdur. Azərbaycan isə delimitasiya kontekstində daha geniş tələblər səsləndirir ki, bu da İran üçün məqbul yer sayılmır. Azərbaycan istəyir ki, zəngəzə təhlisi məsələsində və sentyabr döyüşlərində yer ərazinin ayrıqlarını, üstəgəl masada olan digər ayrıqları, özünün delimitasiya şəhətləri kontekstində qarşı tərəfə qədər etmesin. Hər necə olsa da, sülh müqaviləsinin imzalanmasına gedən yolda mühüm mərhələ qadada reallaşdı. Lakin mütləq sülhün təmini üçün arasında hərbi əməliyyatlara da ehtiyac duyulmayan siyasi şərtçi yerində açılır. Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalı nəticəsində 16,2 milyard manat məbləğində ziyan dəyib. Bu rəqəm sırağa gün Baş Prokurorluq və Xarici İşlər Nazirliyinin 1988-ci ildən indiyədək Ermənistan Silahlı Qüvvələri və Qanunsuz Erməni Silahlı Birləşmələri tərəfindən Azərbaycana qarşı törədilmiş cinayətlər mövzusunda keçirdiyi bilgə qrupunda açıqlanıb. Qeyd olunub ki, dəyən ziyan Qarabağda və Şərqi Zəngəzurda faydalı qazın torpaqlarından qanunsuz istifadə, eləcə də ekoloji qorunma nəticəsində başlayıb. Bundan əlavə bütün bildirilir ki, 6 şirkət işğal olunmuş ərazilərdə qanunsuz təsərrüfat fəaliyyəti həyata keçirərək Azərbaycana 306,8 milyon manat məbləğində ziyan vurub. Həmçinin qeyd olunub ki, Azərbaycan Baş Prokurorluğu tərəfindən 19 nəfər axtarışa verilib. Habelə işğal olunmuş ərazilərdə qanunsuz iqtisadi fəaliyyətlə bağlı 166 hüquqi şəxs barəsində 35 ölkəyə hüquqi müraciət edilib. Beləcə işğal nəticəsində Azərbaycana dəyən bütün maddi ziyan bəlli oldu. Əslində qat-qat böyük bir məbləğdən söhbət etməlidir, gedəcək. Çünki yüzlərlə yaşayış məntəqəmiz yerlə bir edilib. Bəs təsirat davamız nə vaxt açılacaq və Ermənistanın vurduğu ziyanı ona ödətdirə biləcək? Politolog Anar Əliyev yeni müsabaqa bildirdi ki, Azərbaycan Respublikası Baş Prokurorluğu və Xarici İşlər Nazirliyinin ziyan çıxmamasını göstərdən ekoloji terrorun müdürləri və təbii sərvətlərin qanunsuz istismarı ilə bağlı Ermənistanın Azərbaycan hüquqi tərəfinin məbləğidir. Əslində Ermənistan ordusunun və qanunsuz hərbi birləşmələrin Azərbaycana qarşı həyata keçirdiyi müharibə terror nəticəsində Azərbaycana 100 milyardlarla dollar miqyasında zərər verir. Eyni zamanda minlərlə insanımız öldürülüb, şikəst edilib. İtkin düşüb 20-ci əsrin ən böyük müharibə cinayətlərindən olan Xocalı soyqırımı Azərbaycan xalqına qarşı törədilib. Bütün bunların maddi dəyəri məbləğlər, rəqəmlər.
ölçülərlə ölçüyə gələ bilməz. Həmçinin bəllidir ki, Azərbaycanın yüzlərlə kəndi və səbəsi şəhəri Ermənistan tərəfindən işğal zamanı darmadağın edilib, talan olunur. Yüz minlərlə vətəndaşımızın mülkiyyəti məhv edilib, ermənilər tərəfindən qəsb edilib. Bütün bunlar isə 100 milyardlarla ölçülə biləcək zərərdir. Hesab edirəm ki, Azərbaycan dövləti müvafiq qurumlar bu istiqamətdə də araşdırmalarını davam etdiriblər. Bununla bağlı da yaxın günlərdə Azərbaycan ictimaiyyətinə və beynəlxalq ictimaiyyətə dəqiq rəqəmlərlə ifadə olunacaq məlumatlar açıqlanacaq. Azərbaycan Ermənistana qarşı təzminat davasını və bu istiqamətdə fəaliyyətini bir qədər sürətləndirməlidir. Artıq müharibənin başa çatmasından və Azərbaycanın ərazi bütövlüyünü təmin etməsi və işğal faktını aradan qaldırmasından bir vaxt keçir. Bunun səhv ərzində Azərbaycan iqtisayət edəbiyyəl alınmaq. Azərbaycana bulunmuş maddə, mənəvi zərərlərin hüquqlarının bağlı ciddi işlətdir. Bununla bağlı beynəlxalq məhkəmələrdə Azərbaycanın haqq davasının qaldırılması zamanı yetişib. Məndə olan məlumatlara görə, bu istiqamətdə də proseslər artıq başlamaqdadır. Beynəlxalq məhkəmələrdə Azərbaycan Ermənistana qarşı iddialar qaldırır və bu iddiaların təmin edilməsi istiqamətində bütün hüquqi prosedurlar ardıcıl olaraq həyata keçirilir. Ekspertin sözlərinə görə, Ermənistanın məhz işğal siyasəti nəticəsində Azərbaycana vurduğu maddi zərərlərin ödənilməsi ilə bağlı kifayət qədər əlimizdə hüquqi prosedurlar, əsaslar mövcuddur. Beynəlxalq hüququ imkan verdiyi müxtəlif konvensiyaların, məsələn, Cenevrə konvensiyasının tələblərindən geri gələrək, Azərbaycan təzminatın ödənilməsi üçün mübarizəsini davam etdirib praktik nəticələr əldə etmə imkanına sahibdir. Eyni zamanda beynəlxalq təcrübədə imkan verir ki, indiyə qədər Ermənistanın törətdiyi və cəzasız qaldırdığı mənəklərin beynəlxalq araşdırılması və real hüquqi qiymətinin verilərək İrəvanın təzminat ödəməsinə nail ola bilər. Məsələn, faşist Almaniyasının cinayətləri nəticəsində ayrı-ayrı dövlətlərə vurulmuş zərərlərin qarşılığında tələb edilən və nail olunan təzminatları nümunə kimi qeyd etmək istəyirəm. Digər praktiki nümunələr də var ki, artıq beynəlxalq prezident yaranır. Bu prezidentdən istifadə edərək Azərbaycan da öz haqq mübarizəsini daha bir şəkildə davam etməli və Ermənistanın çoxluğu zərərlərin qarşılığı olaraq təzminatın üzərinməsinə nail olmalıdır. Beynəlxalq humanitar hüquq və Azərbaycanın mövcud qanunvericiliyi buna tamamilə imkan verir. Hesab edirəm ki, Azərbaycan bu imkanlardan istifadə etməklə Ermənistanı ciddi şəkildə cəzalandıracaq. Əliyev qeyd etdi ki, Ermənistanın müəyyən edilən məbləğləri ödəmə imkanında olub-olmaması isə artıq başqa bir mövzudur. Ödəmək imkanı olmadığı halda bunun üçün də fərqli beynəlxalq təcrübələr mövcuddur. Ödənilə bilməyəcək məbləğin qarşılığında ərazilərin müəyyən hissəsinin qarşı tərəfə təzminat əvəzinə ödənilməsi variantına da imkan verir. Beynəlxalq təcrübədə də buna rast gəlinir. Praqada dörd tərəfli görüş başlandı. Bu görüşün sonunda deklarasiya imzalandı. Danışıqlar iki hissədən ibarət olmaqla 5 saata yaxın davam etdi. Hazırda razılaşdırılmış deklarasiya mətni bütün dünyada ciddi müzakirə predmetinə çevrilib. Öncə onu dedim ki, Praqa bəyanatı pozitiv hava yaratması baxımından önəmlidir. Ərazi bütövlüyü və suverenliyin qarşılıqlı tanınmasının deklarativ də olsa elanı təbii ki, müsbət qiymətləndirilməlidir. Burada xüsusilə onu da nəzərə almaq lazımdır ki, bu sənədin hüquqi bağlayıcılığı demək olar ki, yoxdur. Çünki sözü gedən deklarasiyanın altında nə Azərbaycan prezidentinin, nə də Ermənistan başnazirinin imzası var. Amma burada bir məsələ diqqətdən yayına bilməz. Baxsaq görərik ki, dövlətlərin qarşılıqlı ərazi tanınması BMT nizamnaməsi və 1994-cü il almaqlı bəyannaməsi ilə əlaqə edilir. Buradan belə aydın olur ki, əslində bu dövlətlərin bütün bəyanatın mətni Paşinyanı daxili siyasətlə rahatlatmağa, Azərbaycanla sülh yolunda daha qəti, konkret və sürpəli addımlar atmağa hesablanır. Çünki əgər xatirinizdədirsə, erməni baş nazir 44 günlük müharibədən sonra son həftələrə kimi Azərbaycanın regionda yaratdığı yeni geosiyasi konfigurasiya qarşısında aciz vəziyyətə düşdüyü üçün çoxlu sudan quru çıxarmaq və daxildə ona qarşı xəyanət damlasından qurtulmaq məqsədi ilə davamlı olaraq Ermənistan-Azərbaycanın ərazi bütövlüyünü məndən əvvəl tanıdı. Yəni Ermənistanın BMT nizamnaməsində əksini tapmış müddəaları, prinsipləri qəbul edildiyini söyləməsi Paşinyanın mövqeyinə beynəlxalq dəstəyini daha nümayişkərənə və açıq olması deməkdir ki, bu da deyildiyi kimi rəsmi İrəvanın davamlı sülh üçün cəsarətli adımlar atmasına hesablanmış ola bilər. Buradan da görünür ki, Qərb Paşinyanın Ermənistan daxilində öz mövqeylərini qoruyub saxlamasında maraqlıdır. Bunu Bakıda çox yaxşı bilir. Azərbaycan da davamlı sülhün əldə olunması, bölgədə sabitlik, huzurun, bütün sülhəsi üçün Ermənistandan tarifət adımları kəsinin lazım olduğunu yaxşı anladığı ilə rəsmi İrəvana bu məsələdə dəstək verilməyə hazır olduğunu fayda edir. Sərbəddə Avropa Birliyinin mülkü müşahidə misiyasının dövlətləməsi hər iki tərəf üçün gərəksiz olan hərəkət edilməsidir.
çox yaxşı bilir ki, AER, ABŞ və Fransa Azərbaycan ərazilərini də əhatə edəcək birgə sərhəd monitoring missiyası yaradaraq, bundan regiona daxil olmaq üçün istifadə etmək niyyətindədir. Amma öz suverenliyini hər şeydən üstün tutan Azərbaycanın qəti mövqeyindən sonra belə razılaşdırıldı ki, missiyası yalnız Ermənistan ərazisində olacaq. Aydındır ki, Kreml bu prosesdəki liderliyini qərbə güzəştə getmək istəməyəcək. Bu səbəbdən yaxın günlərdə sərhəddə və ya Qarabağda növbəti təxribatların baş verməsini, eləcə də Ermənistanda revanşist millətçilərin Paşinyana qarşı etiraz aksiyalarının güclənəcəyini istisna etmək olmaz. Çox güman ki, Praqadakı yekun bəyanatda Rusiya bir məsələni xüsusilə diqqətdə saxlayacaq. Bakı Avropanın istəklərini müəyyən qədər nəzərə almaqla yanaşı, müşahidə missiyasını öz ərazisinə qoymamaqla Rusiyanın da maraqlarını müdafiə etmiş oldu. Azərbaycandan fərqli olaraq uzun illərdir Rusiyanın farpostu elan etdiyi Ermənistan isə əksinə. Qərbi öz ərazisində, eyni zamanda bölgədə Rusiyaya rəqib kimi dəvət edən İrəvan, Moskvanın maraqlarını ayaq altına atdı. Bununla da rəsmi Bakı Rusiyanın İrəvana qarşı Azərbaycanın maraqlarının nəzərə alındığı gediş etməsi üçün minbit zəmin hazırladı. Çünki Əliyev qərbin Azərbaycana qarşı cəbhə almasına imkan vermədiyi halda Paşinyan bunun əksini etdi. Təbii ki, Azərbaycan üçün ən vacib məsələ onun suveren ərazilərinin Ermənistan tərəfindən tanınması məsələsi idi ki, bunu da Avropa İttifaqı kimi beynəlxalq qurum və Avropa Birliyinin ən aparıcı üzvü, eyni zamanda bu qurumun hazırki sədri Fransanın iştirakı ilə Nikol Paşinyan bəyan etdi. Bu deməkdir ki, Praqa bəyanatından sonra Ermənistan rəsmi şəkildə qəbul edir ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bunu Fransa da, ay da qəbul edir. Bir də heç vaxt rəsmi İrəvan danışıqlar masasında məsələ qaldıra bilməz ki, Azərbaycanda yaşayan ermənilərin hüquqları, təhlükəsizlik məsələsi necə olacaq? İstər Sonağdan səfəri zamanı, istərsə də Praqada yerli jurnalistlərə müsahibəsində Prezident İlham Əliyevin dediyi kimi, Azərbaycanın Qarabağ regionunda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır və biz onların həyatını necə qaydaya salacağımızı heç bir beynəlxalq mərkəzlə müzakirə etməyəcəyik. Ermənistan əgər bundan sonra Azərbaycana qarşı yeni ərazi iddiaları ilə çıxış etsə, o zaman təbii ki, babalı Ermənistanın boynuna. Çünki belə nəticə çıxacaq ki, Ermənistan üçün heç bir sənəd, heç bir beynəlxalq hüquq, norma və prinsip işləmir. Belə olan təqdirdə Ermənistan hərbi siyasi rəhbərliyi Azərbaycana dəmir yumruğunu növbəti dəfə işə salmaqdan başqa seçim buraxmayacaq.